Erməni silahlı birləşmələri Azərbaycan torpaqlarındakı mülki vətəndaşları hədəfə almağa davam edir. Bugünə qədər 20-yə yaxın insanı silahlardan açdıqları ateşlə qətlə yetirən erməni hərbçiləri Bərdə rayonunun Əmirli, Tovuz rayonunun Ağdam və Ağdam rayonunun Quzanlı yaşayış məntəqələrini artilleri ateşlə tutublar. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Son bilgilərə görə isə erməni hərbi birləşmələri Şəmkirin Sabirkənd ərazisinə 10 ədəd Toçka U raket kompleksi ilə zərbələr endirib. Hələlik insan tələfatı, yaralılar və dəyən zərərlə bağlı xəbər verilmir. Bildirək ki, Azərbaycan rəsmən erməni tərəfinə mülki əhaliyə atəş açmaması barədə xəbərdarlıq etsə də, qarşı tərəf buna əməl etmir. Xatırladaq ki, cəbhədən uzaqda əli silahsız mülki vətəndaşların öldürülməsi beynəlxalq konvensiyalara ziddir.